Abışlı aparıcı pedofilliyidə ittiham olunur. Qalans news xəbər verir ki, iddialara görə Kaliforniyalı aparıcı Christopher Dionne ötənli noyabr ayında evində qalan az yaşlı qıza qarşı seksual xarakterli hərəkətlər edib. Veft təmirli ilə bağlı yayımlanan High GTV verlişinin keçmiş aparıcısı Christopher Dionne zorladığı qızın çılpaq şəkillərini də çəkib. O daha sonra qıza "olanları anana deməyoxsa məni tutarlar" deyib. Hakim qarşısına çıxarılan Christopher iddiaları təqsib edib. Məsələ aydınlaşdırılanadək verlişin yayımı dayandırılıb.